Azərbaycanın bu ilki Avroviziya mahnısı təqdim olunub. Təmsilçilərimiz Fahri və İlkin Dövlətovun Özünlə Apar ifası Avroviziyanın rəsmi YouTube kanalında yayımlanıb. Qeyd edək ki, İsveçin Malmö şəhərində keçiriləcək Avroviziya 2024 mahnı müsabiqəsinin yarım final mərhələləri bu il mayın 7-si və 9-u, final mərhələsi isə mayın 11-ində baş tutacaq. Püşkatma nəticəsində Azərbaycan bu il birinci yarım finalda çıxış edəcək.